Reala baxırsınız, su qovuşana səfərimiz zamanı bu sahədə gedən köklü dəyişikliklər və islahatlardan xəbərimiz oldu. Fondan da gördüyünüz kimi artıq müasir tipli artesian quyuları istifadəyə verilir. Həmçinin də SCADA sistemi işə salınır. Bu sistem nədir? Biz sizə məlumat vermişik, hansı ki artıq müasir üsulla idarə etməkdir. Həmçinin də bu zaman enerjiyə qənaət etməkdir. Tərtər rayonu ərazisindəyik və burada da kəndçilər əkin-biçinlə məşğul olurlar. Suvarma təbii ki burada çox önəmlidir. Elə o barədə məlumatı bizə yerli nümayəndə məlumat verəcək. Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti nümayəndəsi. Xoş gördük sizi və istəyərdim ki bu elə qənaətçil bir sistem haqqında siz məlumat verəsiniz bizə. Çox sağ olun, xoş gəlmisiniz. Çox yaxşı giriş verdiniz ki biz elə Tərtər çayının sol sahil kanalının yanında durmuşuq, hansı ki 30 ildir susuz qalıb. Ona görə də Cənab Prezidentimizin Tərtər əməkçilərinə göstərdiyi qayğı nəticəsində son illəri 2003-cü ildən bəri 262 bu qaydada artizan vurulub. Onun son 4 ildə vurulan artizanlar, yəni 47 artizan SCADA sisteminə qoşulub. Bunun siz qeyd elədiyiniz kimi ən mütərəqqi üsuldur. Yəni həmi vaxta qənaət, həmi enerjiyə qənaət, həmi artizanı texniki cəhətdən istismar olunması üçündür. Rayonda 552 artizanı biz istismar edirik və bunun da altında 18.413 hektar əkin sahəsi var. Bayaqları siz gördüyünüz gibi sizin gəlişinizlə əlaqədar biz qənaət rejimində işləyirdik. Lakin mərkəzi idarə etmə məntəqəsindən komanda verildi, artizan işə düşdü. Nə vaxtlar ehtiyac yoxdur, orada işi dayandırılır və bütün göstəricilər hamısı nə qədər su çıxarılıb, nə qədər enerji sərf olunub, nə qədər vaxt gedib, bunlar hamısı orada elektron qaydada kompüterdə uçata aparılır. Bu da çox mütərəqqi və açığını deyim ki, həm dövlət vəsaitinə qənaətdir, həm də dediyim kimi kəndləri, fermerlərin çox belə deyək ki, razılığını qazanmış bir variantdır. Təşəkkür edirik sizə. Tərtərdəyik. Burada sizə ölkə ərazisində baş verən, ələxüsus da Tərtər ərazisində baş verən meliorativ tədbirlər haqqında məlumat verməyə çalışdıq. Artıq bütün dünya qənaət sisteminə keçib. Ona görə də bu sahədə də belə bir sistemlərin tətbiqi təbii ki, sevindirici haldır. Hələlik bizdən bu qədər. Xəbər olan tələbatınızı real ödəyin.